Микрофон.
Hər birimizi salamlayıram. Bizim seksiya yığılışımızda bəlkə biz başlayaq biz bölməmizə. Başlaya bilərik. Məncə artıq yetərincə yığılmışıq. Tamam. Bir de sesi yoklaya bilərik. Sesim gelir nasıl? Hə, Kompüterim de sizdə səs gəlir. Gəlir Nuri Xanım, gəlir. Başlayaq mı? Birinci iştirakçımız proqram üzrə Клинчук Ярослав Валентинович, доктор исторической науки, старший преподаватель кафедры Всемирной истории. Бурда дейл, мэнча йохто, бизм арамызда йохто, сэф этбрэмсэ. Йохтса кечек ikinci iştirakçımıza, Азербайджан Туризм ва Менеджмент Университетинден Дилгам Исмайлов, профессор. Дилгам мэлим бурдады. Dilkəmləm də yoxdum. Növbəti iştirakçı Azərbaycan dilləri Tarix elmləri doktoru Prof. İbrahim müəllim. İbrahim müəllim də yoxdur. Növbəti Nalbə xanım, siz buradaydınız. Bəlkə elə sizin ilk olaraq sizin çıxışınızdan başlayaq. Ben Nalbə görürüm xanım. ekranda. Görünürsüz bəli Nalbə xanım. Heydər Əliyev adına Hərbi İnstitutun müəllimi Nalbə Şəmsiyeva. Buyurun Nalbə xanım. Teşekkür ederim değerli moderatörümüz. Ben evvela bugünkü tedbirin teşkiliyle bağlı, yani Beyləxalq Sempozyumu teşkiliyle bağlı hem teşkilatçılara hem de burada iştirak edilen diğer heyete öz minnettarlığımı bildiririm ki bizim için böyle bir güzel bir mühit, böyle bir ab sınıf yarattılar ve biz de Azerbaycan ilminin hal-hazırki yenilikler, naliyetleriyle tanış olma imkanı elde ettik. Üstelik bundan evvel artık plenar iclasta deyilen bütün tebriklere ben de koşuluram ve her birinize hem simpozyumun içinde bizim seksiye iştirakçılarına hem içinde de Azerbaycan ilminin inkişafı namına uğurlar arzuluyorum. Mən bu mövzum Heydər Əliyevin dövlətçilik siyasətində multikulturalizm modelidir. Və mən bu məqaləni həm müəlliflə işləmişəm, həm müəllifim Ayda Quliyeva da öz həmkarımdır. Eyni institutda hal-hazırda müxtəlif fənlərə tədris edirik. Beləliklə, mən mövzuya fərqli bir kontekstdən yanaşmışam. Birbaşa Heydər Əliyevin, yəni Azərbaycan siyasi tefekküründe multikulturalizm modelini sizlere təqdim etməzdən daha əvvəl. Ümumiyyətlə, multikulturalizm anlayışı nədir, tolerantlıq anlayışı nədir? Bununla bağlı kiçik bir arayış vermişəm məqalədə və ondan sonra artıq Heydər Əliyevin özünün birbaşa siyasi tefekküründe multikulturalizm və özünün siyasi fəaliyyətində multikulturalizm modeli nədir? Onunla bağlı geniş arayış verməyə çalışmışam. Bilirsiniz ki, ötən əsrin 80-ci illərin sonlarında keçmiş seyirdə demokratiya yenidən qurma dalğasının başlaması faktik olaraq keçmiş seyirin tərkibinə daxil olan müttəfiq respublikalarında artıq deyək, öz müstəqilliklərini yenidən bərpa etməsi və dolayısı yolundan da bu dövlətlərin ərazisində yeni dəyərlərin formalaşması ilə nəticələndi. Və artıq bu dövrdən etibarən ötən əsrin 90-cı illərinin əvvəllərindən etibarən bu dövlətlərin leksikonunda yeni anlayışlar özünü göstərməyə başladı. Bu anlayışların içərisində tolerantlıq, multikulturalizm kimi anlayışlar da özünə yer etməyə başladı. Ümumiyyətlə götürəndə multikulturalizm modeli bir dövlətin sərhədlər daxilində müxtəlif etno-mədəni tərəflərin dinc yanaşı yaşaması və öz mədəni xüsusiyyətlərini, həyat tərzini rəsmən ifadə etmək və qoruyub saxlamaq hüququna malik olması imkanını özündə ifadə edir. Yəni o ayrıca götürülmüş, istər ayrıca götürülmüş bir dövlətin ərazisində, istər də tövlükdə dünyada müxtəlif millətlərə və dini məzhəblərə, təriqətlərə məxsus olan şəxslərin mədəni müxtəliflərinin qorunması və həmçinin də
onların inkişaf tendensiyasına salih xalqların və kiçik etnik qrupların mədəni dəyərlərinin, dövlətlərin ümumilli mədəniyyəti və inteqrasiyasına yönəldilmiş bir siyasət kimi çıxış edir. Və bu baxımdan götürəndə faktiki olaraq multikulturalizm sözünün ingilis dilində tərcüməsi də çox mədəniyyətlilik və müxtəlif mədəniyyətlərin bir arada inteqrasiyası anlamını verir. Multikultural dəyərlər yalnız müxtəlif mədəniyyətlərə bərabər əsaslarla inkişaf imkanı yarandıqda qorunub saxlanır və daha da güclənir. Yəni biz bugün dünya praktikasından nəzər saldıqda görürük ki, izolyasionizmdən, asimilyasiyadan, ksenofobiyadan fərqli olaraq multikulturalizm cəmiyyətdə yalnız bir hakim etnik qrupun deyil, yəni müxtəlif dini etiqadların, milli azlıqların, etnosların, eləcə də imiqrantların, o ölkədə müvəqqəti yaşamaq statusuna malik olan şəxslərin mədəni müxtəlifliyinin və rəngarəngliyinin mövcudluğu kimi çıxış edir. Lakin biz təəssüflə qeyd etməliyik ki, bugün dünyada faktiki olaraq fərqli adlar altında öz mədəniyyətlərinin üstünlüyü təmin etməyə qarşı məqsəd qoyan bir çox dövlətlər var ki, faktiki olaraq dünyadakı digər xalqlara ayrı seçkilik münasibəti ilə yanaşaraq, ikili standartlar mövqeyindən çıxış edərək, faktiki olaraq digər xalqları cismən və yaxud da psixoloji baxımdan əridib yox etmək, asimilyasiya etmək siyasəti ilə çıxış edirlər. Yəni biz bu günləri faktiki olaraq pseudo demokratiya adı altında çıxış edən bir sıra dövlətlər var ki, onların nümunəsində faktiki olaraq tolerantlığın, multikulturalizmin sözdə bir adi bir ifadə olduğunu şahidi olurum. Buna nümunə olaraq mən Fransa modelini tolerant, yəni belə deyək ki, anti-tolerantlığın, anti-multikulturalizmin Fransa modelini, Norveç və İsveç modelini getmək istəyirəm. Lakin dünya təcrübəsi də göstərir ki, faktiki olaraq multikulturalizmi qəbul etməyən dövlətlər üçün hər hansısa bir inkişafdan danışmaq mümkün deyil. Səbəb isə nədir? Səbəb isə o ilə bağlıdır ki, yəni faktiki olaraq siz başqa xalqların öz dinini, öz milli dəyərlərini qoruyub inkişaf etdirmək imkan yaratmasanız, bu faktiki olaraq cəmiyyətin daxilində partlayışa və dolayı yoluna münaqişələrə gətirib çıxaracaqdır. Və o cəmiyyətdə inkişafdan danışmaq qeyri-mümkün olacaqdır. Faktiki olaraq Azərbaycan Respublikası tarixin qədim dövrlərindən bəri özünə məxsus spesifik multikultural ənənələrə malik olan, yəni müxtəlif sivilizasiyaların qovşağında formalaşmış bir dövlət modeli kimi çıxış edib. Və multikulturalizm və tolerantlıq tarixən Azərbaycanlıların faktiki olaraq yaşam tərzi olmuş və bu gün də milli kimliyindən, dilindən, dindən asılı olmayaraq bütün vətəndaşlar üçün ümumi bir model olaraq qəbul edilməkdə və tətbiq edilməkdədir. Yəni biz tarixi ənənələrə nəzər salsaq görərik ki, Azərbaycanda istər erkən dövrlərdə mövcud olan Qafqaz Albaniyasında, bilirsiniz ki, Qafqaz Albaniyasında 26-dan artıq tayfa ittifaqı müxtəlif dinlərə, etiqadlara malik idi. Yalnız 4-cü əsrdən etibarən burada xristianlıq çox geniş bir formada yayılmağa başladı. Yəni buna qədər olan dövrdə də, həmçinin bundan sonraki dövrlərdə eyni zamanda tarixin erkən dövrlərindən daha çox bütöv Azərbaycan ideyası ilə çıxış edən Səfəvilər dövləti dönəmində də, eləcə də 19-20-ci əsrlərdə maarifçilik davası fonunda da, həmçinin də Xalq Cümhuriyyəti dövründə də Azərbaycan ərazisində mövcud olub və yəni müəyyən ənənələrə malik olan bir model kimi mövcud olmuşdur. Lakin çox təəssüflər olsun ki, 70 illik Sovet dönəmi ərzində Azərbaycan bir çox milli dəyərləri kimi bu dəyərdə Sovet hakimiyyətinin konkret olaraq siyasi ideologiyasının bir tərkib hissəsi olaraq boğuldu. Xüsusən də xalqlar həbsxanası adlandırdığımız sistemin tərkibində olan xalqların parçala yığ hökm sür ideologiyası içərisində asimilyasiya etmə siyasəti faktiki olaraq Azərbaycanda, xüsusən də Orta Asiya dövlətlərində dini dəyərlərin çox güclü şəkildə özünü göstərdiyi dövlətlərdə faktiki olaraq bu dəyərləri zəiflətmək və yaxud da tamamilə təcrid etmək cəmiyyətdə özünə məxsus dəyərləri formalaşdırmaq məqsədi güdürdü. Sistemin dağılması ilə artıq Azərbaycan xalqı da, Azərbaycan dövləti də digər xalqlar kimi
öz müstəqilliyinə yenidən qovuşdu. Lakin çox təəssüflər olsun ki, 90-cı illərin əvvəllərində öz müstəqilliyinə qovuşmuş dövlətimizdə tarixi şərait, faktiki olaraq o dövrdə hakimiyyətdə olan səriştəsiz liderlərin dövlət siyasətində həyata keçirdiyi yanlış siyasət bu dəyərləri dərin formada cəmiyyətdə inkişaf etməsinə şərait yaratmadı və yalnız bu dəyərlər, həm tolerantlıq, həm multikultural dəyərlərin inkişafı yalnız və yalnız ümumi lider Heydər Əliyev hakimiyyətə gəldikdən sonra geniş bir formada özünü göstərməyə başladı. Və dahi şəxsiyyət Heydər Əliyev tolerantlığı və multikulturalizmi cəmiyyətin monolitliyini, möhkəmliyini şərtləndirən ən vacib amil kimi görürdü. Yəni uzun illər ərzində müxtəlif dinləri və mədəniyyətlərin nümayəndələrinin ölkəmizdə dinç və qarşılıqlı anlaşma şəraitində yaşaması, fərqli dini konfessiyaların, Xristian, Yahudi və digər icmaların mövcud olması onlar üçün əlverişli şəraitin yaradılması bunun bariz nümunəsi idi. Faktiki olaraq bilirsiniz ki, bu gün ölkəmizdə 30-dan artıq azsaylı xalqların nümayəndələri yaşayır və onlara faktiki olaraq öz dillərində özlərini ifadə etmək imkanının yaradılması həm qanunvericilik bazası baxımından, həmçinin də onların öz milli dillərində əlifbasının mövcud olması və orta məktəblərdə bu dillərin bəlli bir saat çərçivəsində tədris edilməsi həmən xalqlara, milli azlıqlara öz dini imkanlarını və yaxud da milli adətlərini ifadə etmək üçün çox geniş şərait yaratmaq deməkdir. Və Heydər Əliyev öz fəaliyyətində daim yeni dünya düzənindəki vəziyyəti nəzərə alaraq balanslaşdırılmış siyasət yürüdərək həm qərb dünyası ilə, yəni xüsusən də Avroatlantik məkanlı Amerika və digər qərb ölkələri ilə, həmçində şərq ölkələri yaxın təmasların qurulmasına, balanslaşdırılmış siyasətin yürüdülməsinə xüsusi önəm verirdi. Xüsusən də Sovet dönəmində yaşasa da içərisində özünün böyük bir sevgi ilə yaşatdığı şərq dəyərlərini cəmiyyətdə tətbiq etmək, yəni faktiki olaraq Sovet hakimiyyəti tərəfindən boğulmağa çalışılan o şərq dəyərlərini yenidən cəmiyyətdə tətbiq etmək, İslam dünyası ilə qovuşmaq Heydər Əliyevin prioritet istiqamətlərindən biridir özünün siyasətində. Və Heydər Əliyev birinci dəfə Azərbaycan Respublikası prezidenti seçildikdən sonra andiçmə mərasimindəki nitqində multikulturalizmin çıxış nöqtəsi olan tolerantlığı belə dəyərləndirirdi. O deyirdi ki, Azərbaycan çox millətli respublikadır. Bu respublikanın səciyyəvi cəhətidir. Bunun böyük tarixi və bu tarixdə Respublikanın bu ictimai siyasi mənzərəsi ilə biz fəxr edirik və Respublikada bütün vətəndaşlar dini və milli mənsubiyyətindən asılı olmayaraq yeni hüquqa malikdirlər və bundan sonra da bütün vətəndaşlar bərabər hüquqla Azərbaycan Respublikasının ictimai siyasi həyatında iştirak etməsi üçün imkanlar yaradılacaqdır. Əslində bunlar sözdə olan bir ifadələr deyildi. Zamanla ümumillidir bunları siyasi fəaliyyətində tətbiq etdi və o kiçik azsaylı xalqların multikultural dəyərləri Azərbaycanda assimilasiya edici bir element kimi inkişaf etməsi üçün bütün mümkün imkanlardan istifadə etdi. Heydər Əliyev Azərbaycanda yaşayan başqa din nümayəndələrinin tarixi və mədəniyyətinə həmişə böyük qayğı ilə diqqətlə yanaşırdı. Yəni o həm məscidləri təmir edib bərpa edirdisə, bununla yanaşı eyni zamanda həm kilsələri, həm sinagoqları təmir edirdi və faktiki olaraq digər xalqlara, millətlərə özlərini ifadə etmək üçün geniş imkanlar yaradırdı. Yəni Heydər Əliyev Azərbaycanda yaşayan Yahudi xalqının müsibəti günü ilə bağlı Azərbaycandakı Yahudi icmasına müraciətində onların kədərinə şərik olduğunu belə ifadə edirdi. O deyirdi, əziz həmvətənlər, hər il mütərəqqi bəşəriyyət Yahudi xalqının müsibəti gününü, 2-ci Dünya Müharibəsi zamanı soyqırımı siyasətinə məruz qalmış günahsız qurbanların xatirəsini dərin hüznlə yad edir. Həmin dəhşətli müharibədə Yahudi millətinə mənsub 6 milyon mülki əhali Alman faşizmi tərəfindən xüsusi amansızlıqla qətlə yetirilmişdir. Belə milli faciələr Azərbaycan xalqının həyatından da yan keçməmişdir. Və Xocalı soyqırımı, 5 il əvvəl törədilən Xocalı soyqırımı erməni vəhşiliklərinin miqyasına görə Kiyevdəki Babiyar, Varşava və Krakov gettolarında faşistlərin törətdikləri kütləvi insan qırğınları ilə bir sırada durur. Yəni o faktiki olaraq burada başqa bir məqama da toxunurdu. Yəni onların kədərinə şərik olmaqla yanaşı Yahudiləri. Həmçinin artıq onlarda da bizim deyək ki, xalqımıza qarşı erməni vəhşiliklərin törədilmiş erməni vəhşiliklərini də
dolayı yolla dünya ictimaiyyətinin nəzərinə çatdırırdı. Və Heydər Əliyev iştirak etdiyi bütün beynəlxalq tədbirlərdə ölkəmizdə yaşayan xalqların, millətlərin arasında zəruri olan tolerantlıq və multikultural dəyərlərlə bağlı fikirlərini bildirir, xüsusi olaraq bunu qeyd edirdi. Və faktiki olaraq Heydər Əliyevin belə deyək, 1995-ci il yanvarın 7-sində İsa Peyğəmbərin Milad Bayramı münasibətilə Bakıda keçirilən Azərbaycandakı Praslav İcmasının rəhbərliyi, yəni təbrik edərkən öz nütkündə bu məsələni belə xarakterizə edirdi. Hörmətli xanımlar və cənablar, və bacılar və qardaşlar, Azərbaycan vətəndaşları, sizi müqəddəs gün İsa Məsih'in Milad günü münasibətilə ürəkdən təbrik edir. Sizə və sizin şəxsinizdə Azərbaycan bütün xristiyan vətəndaşlarına xoşbəxtlik, firavanlıq, sevinç, sülh və mərhəmət arzulayıram. Yəni əslində bu vəhdətə, inteqrasiya səsləyən bir amil kimi çıxış edirdi onun çıxışında. Heydər Əliyevin rəhbərliyi ilə Azərbaycan xalqının multikultural ənənələrinin qorunması sahəsində həyata keçirilən siyasi xətt hazırda ölkə başçımız, ümummilli lider Heydər Əliyevin ideyalarının layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən də inamla davam və inkişaf etdirilir. Həm ümummilli lider Heydər Əliyevin hakimiyyəti dövründə, həm də hazırki dövrdə Azərbaycanda dilindən, dinindən, irqindən asılı olmayan bütün xalqların nümayəndələrinin dostluq, qardaşlıq, dialoq şəraitində yaşamaları, tarixi mədəniyyət abidələrinin bərpası və təmir təməli o vaxt daha şəxsiyyət tərəfindən qoyulan Azərbaycan reallıqlarının bariz təzahürü kimi çıxış edir. Və Heydər Əliyevin müstəqillik dövründə ölkəmizdə formalaşdırdığı multikulturalizm dəyərlərinin əsl mahiyyətini İlham Əliyevin sözləri ilə interpretasiya etmək məncə daha düzgün olardı. O deyirdi, əsrlər boyu Azərbaycanda multikulturalizm meyilləri yaşayıb, sadəcə olaraq bu söz yeni söz olduğu üçün biz bunu bilmirdik və bu sözü tələffüz etmək o qədər də asan deyil. Ancaq bu anlayış Azərbaycanda həmişə var idi. Üstəgəl bugün bizim dövlət siyasətimizdə bu əsaslar üzərində qurulub və bu siyasət real siyasətdir. Yekun olaraq onu demək istəyirəm ki, Azərbaycanda məhz ümummilli lider Heydər Əliyev tərəfindən multikulturalizmə və dini sahəyə münasibətdə yürüdülən müdrik siyasətinin nəticəsidir ki, bugün biz həm dünya ictimaiyyəti, o cümlədən tanınmış dini liderlər, nüfuzlu beynəlxalq təşkilatlar tərəfindən ölkəmizin sülhpərvərliyini, tolerantlığını, bütün dini etiqadların dialoq şəraitində yaşadığını etiraf etdiyinin şahidi oluruq və bunu yüksək dəyər kimi qiymətləndirdiyini görürük hər bir dini konfessiyanın. Yəni Heydər Əliyev fondu tərəfindən Vatikanda Katolik kilsəsinin təmir edilməsi faktiki olaraq ölkəmizin necə sülhsevər dövlət olduğunu və dünyada bunu yaymaqda maraqlı olduğunu görüntüsü kimi çıxış edir. Və digər tərəfdən ulu öndərin təməlini qoyduğu bu mühüm dəyərlər mən əminəm ki, ölkəmizin daxilində sabitliyin və birliyin beynəlxalq aləmdə isə sülhsevər imicinin qorunub saxlanmasına əminəm gələcəkdə daha da inkişaf etdiriləcəkdir. Və heç şübhəsiz ki, mən çox geniş danışa bilərdim bu mövzuda, amma bizim bilirsiniz ki, plenar iclasda bu mövzu ətrafında geniş danışıldı və mən sadəcə olaraq müəyyən məqamları qeyd etməyə çalışdım burada və sizləri çox yormadan hər birinizin diqqətinizə görə təşəkkür edirəm. Sizlərə uğurlar arzulayıram. Bu qədər. Çox sağ olun Naibə xanım, ətraflı məruzənizə görə. Növbəti məruzəçimiz toxunulmazlıq hüquqları əleyhinə olan cinayətlərin MDB ölkələrinin cinayət qanunvericiliyinə əsasən araşdırılması mövzusudur. Ədliyyə Nazirliyi Akademiyasının dissertantıdır, səhv etmirəmsə, Əlizadə Nuridə. Baş məsləhətçi, birinci dərəcəli ədliyyə qulluqçusu, Məhkəmə Ekspertizası Mərkəzinin Cinayət Hüququ və Kriminologiya Cəza İcra Hüququ ixtisası üzrə dissertantdır. Buyurun, Nuridə xanım. Çox sağ olun İzgan xanım. Salamlayıram hamınızı. Təşəkkür edirəm bizə konferansda üçün imkan yaratdığınız və mən əlamətdar demək münasibəti ilə hamını təbrik edirəm. Mən mövzuya aid yox, yəni öz mövzuma aid bir çıxış edəcəm. Toxunulmazlıq hüquqları əleyhinə olan cinayətlərin MDB ölkələrinin cinayət qanunvericiliyinə əsasən araşdırılması.
Əvvəla toxunulmazlıq var dedikdə mən burada nəyi nəzərdə tutmuşam? Şəxsi toxunulmazlıq hüququnu, yazışma sirrinin toxunulması və mənzil toxunulmazlığından söhbət gedir. Azərbaycan Respublikasının Konstitusiyasının 32-ci maddəsində qeyd olunur ki, hər kəsin toxunulmazlıq hüququ vardır. Yəni, hər kəsin şəxsi və ailə həyatının sirrini saxlamaq hüququ var və qanunla nəzərdə tutulmuş hallardan başqa şəxsi və ailə həyatına müdaxilə etmək qadağandır. Həmçinin toxunulmazlığa nə aiddir? Heç kim onun razılığı olmadan şəxsi həyatı haqqında məlumatlar toplanıla bilməz, saxlanıla bilməz, yayıla bilməz. Həmçinin heç kim xəbərsiz şəkildə video foto çəkilişinə məruz qala bilməz, səs yazısına məruz qala bilməz. Yazışma sirrinin toxunulmazlığı deyir ki, hər kəsin yazışma, telefon danışıqları, poçt, teleqraf və digər rabitə vasitələrlə ötürülən məlumatların sirrini saxlamaq hüququ var. Mənzil toxunulmazlığına görə də qanunla müəyyən olunmuş hallar və məhkəmə qərarı istisna olmaqla mənzildə yaşayanın iradəsi ziddinə heç kim mənzilə daxil ola bilməz. Ümumi şəkildə anlayış verdik. İndi biz MDB ölkələrində mən nəzərdə tutmuşam ki, bu necə araşdırılır? İlk növbədə MDB, yəni Müstəqil Dövlətlər Birliyi iştirakçı dövlətlər arasında qarşılıqlı bərabər hüquqlu və faydalı əməkdaşlıq xidmətləri üçün fəaliyyət göstərən regional və dövlətlərarası təşkilatdır. 8 dekabr 1991-ci ildə yaradılmışdır. Azərbaycan isə 1993-cü 24 sentyabrda MDB-yə üzv qəbul edilmişdir. MDB keçmiş SSR ölkələrinin əksəriyyətini özündə birləşdirir. Hal-hazırda MDB-yə daxildir Azərbaycan, Belarus, Ermənistan, Qazaxıstan, Qırğızıstan, Moldova, Özbəkistan, Rusiya və Tacikistan. Türkmənistan isə MDB-nin müsadəçi üzvüdür. Müstəqillik əldə etdikdən sonra postsovet ölkələrinin yeni cinayət qanunları qəbul edilsə də əksəriyyət arasında oxşarlıqlar mövcuddur. Bu məqalədə də mən MDB-yə daxil olan dövlətlərin cinayət qanunvericiliyində şəxsi və ailə həyatına hörmət hüququ necə tənzimlədiyini araşdırmışam. Və dediyim kimi, Azərbaycan Respublikasının Konstitusiyasında bəhs olunub şəxsi toxunulmazlıq, yazışma sirri və mənzil toxunulmazlıq barədə və həmin maddələrdə nəzərdə tutulmuş hüquqların pozulmasına görə müvafiq olaraq Azərbaycan Cinayət Məcəlləsində 155, 156 və 157-ci maddələrdə məsuliyyət nəzərdə tutulmuşdur. Belə ki, Cinayət Məcəlləsinin 155-ci maddəsinə əsasən yazışma, telefon danışıqları, poçt, teleqraf və digər məlumatların sirrini pozma cinayəti 1000 manatdan 2000 manata qədər cərimə və ya 1 ilə müddətə istismar cəzalandırılır. Və bu maddədə ağırlaşdırıcı hallar nəzərdə tutulmayıb. 156-cı maddəyə görə isə şəxsi və ailə həyatı sirri olan məlumatların, belə məlumatları əks etdirən sənədlərin, video foto çəkilişi materiallarının, səs yazılarının yayılması, habelə satılması və başqalarına verilməsi, qanunsuz toplanması cinayət hesab olunur və bu əməlin törədilməsinə görə 1000 manatdan 2000 manata qədər miqdarda cərimə və 240 saatdan 480 saatədək ictimai işlər və 1 ilə də müddətə istismar işləri ilə cəzalandırılır. Həmin cinayətlərin təsbit edici əlamətlərinə vəzifəli şəxs tərəfindən öz qulluq heyətinə istifadə etməklə və ya məsafədən idarə edilən qulluqsuz uçan aparatlardan istifadə etməklə eyni əməllərin törədilməsi aiddir. Mənzil toxunulmazlığını pozmaq qanunun 157-ci maddəyə görə isə qanunla müəyyən edilmiş əsaslar olmadan mənzildə yaşayan iradəsiz ziddinə mənzilə daxil olma 1000 manatdan 2000 manata qədər miqdarda cərimə 240 saatdan 480 saata qədər ictimai iş və 1 ilə də müddətə istismar işlərlə cəzalandırılır. Bu bizim cinayət məcəlləsində nəzərdə tutulan maddələr idi. İndi mübahisə üçün MDB dövlətlərinin cinayət qanunvericiliyinə nəzər salacağıq. Məqaləmdə geniş şəkildə yazsam da burada reqlamentə riayət etmək üçün daha qısa deyəcəm, ancaq fərqli cəhətləri qeyd edəcəm. Belə ki, Belarus Respublikasının Cinayət Məcəlləsində göstərilir ki, başqa şəxsin razılığı olmadan onun şəxsi həyatı haqqında məlumatların qəsdən qanunsuz toplanması, verilməsi vətəndaşların hüquqlarına, azadlıqlarına və qanun mənafelərinə əhəmiyyətli zərər vurduqda cinayət məsuliyyətinə səbəb olur. Həmçinin Belarus Cinayət Qanunvericiliyinə görə fərdi məlumatların emal edən şəxs tərəfindən fərdi məlumatların mühafizəsini təmin edən tədbirlərə əməl edilməməsi, ehtiyatsızlıqdan onların yayılmasına və ağır nəticələrə səbəb olması da cinayət hesab olunur. Hansı ki, bizim məcəllədə belə bir hal yoxdur, maddə yoxdur. Digər bir MDB üzvü Qazaxıstan Respublikasının Cinayət Məcəlləsinə görə belə tədbirlərin görülməsi avar edilmiş şəxs tərəfindən fərdi məlumatların mühafizəsi tədbirlərinə əməl edilməməsi, əgər bu əməl şəxsən hüquq və qanun mənafelərinə əhəmiyyətli zərər vurmuşdursa, o cümlədən şəxsin razılığı olmadan onun haqqında şəxsi və ailə sirrini təşkil edən məlumatların qanunsuz toplanması və emalı nəticəsində şəxsin hüquqlarına və qanun mənafelərinə əhəmiyyətli zərər vurulmuşdursa, bu zaman cinayət məsuliyyətinə səbəb olur. Daha sonra Qırğız Respublikasının Cinayət Məcəlləsində göstərilir ki, onun şəxsinin haqqında məlumatların toplanması, yayılması cinayət hesab olunur. Lakin burada qanunla müəyyən edilmiş hallar istisna olmaq ifadəsi işlədilir.
Həmçinin göstərilir ki, digər maddələr rabitə vasitəsilə kompüterdən istifadə etmək üzrə yazışmaların, telefon və digər danışıqların, poçt, teleqraf, elektron digər mesajların kisirin pozulmasına görə də şəxs cinayət məsuliyyətinə cəlb olunur. Digər MDB ölkəsi olan Moldova Respublikasının cinayət məcəlləsində göstərilir ki, şəxsin razılığı olmadan onun yaşayış yerinə və olduğu yerə qanunsuz daxil olma və orada qanunsuz qalmaq və şəxsin xahişi ilə oradan çıxmaqdan imtina etmək də cinayət məsuliyyətinə səbəb olur. Və burada göstərilir ki, digər məcəllərdən fərqli olaraq mənzilə təkcə daxil olma deyil, həmçinin mənzildən çıxmamaq da cinayət məsuliyyəti yaradır. Özbəkistan Respublikasının cinayət məcəlləsinə görə şəxsin şəxsi və ailə sirrini təşkil edən məlumatların onun razılığı olmadan qanunsuz olaraq toplanması və yayılması eyni əməllərə görə inzibati tənbih tətbiq edildikdən sonra yalnız cinayət hesab olunur. Həmçinin burada ağırlaşdırıcı hallar nəzərdə tutulur ki, həmin əməllər ağır nəticələrə səbəb olarsa, tamah məqsədi ilə törədilərsə, bir də təhlükəli restivist tərəfindən törədilərsə, o zaman ağırlaşdırıcı hallar yaranır. Daha sonra digər MDB ölkəsi cinayət məcəllərinə fərqli olaraq Rusiyanın cinayət məcəlləsində yetkinlik yaşına çatmayanın şəxsi toxunması, hüququnun pozulması ayrıca olaraq göstərilir və bu daha ağır nəticələrə səbəb olur. Və Rusiya Federasiyasının cinayət məcəlləsində şəxsi həyatın toxunmasının pozulma əməli nəzərdə tutan maddələrlə yanaşı, gizli məlumat əldə etmək üçün nəzərdə tutmuş xüsusi texniki vasitələrin qanunsuz dövriyyəsini nəzərdə tutan bir maddə də vardır. Rusiya Federasiyasının cinayət məcəlləsində mənzil sözü aydınlaşdırılır, hansı ki bu bizim cinayət məcəlləsində yoxdur. Anlayışı belə ki, məcəlləyə əsasən mənzil dedikdə tərkibində yaşayış və qeyri-yaşayış sahələri daxil olan fərdi yaşayış binası mülkiyyət formasından asılı olmayaraq mənzil fonduna daxil olan, daimi və müvəqqəti yaşamaq üçün yararlı olan, ha belə yaşayış fonduna daxil olmayan, lakin müvəqqəti yaşamaq üçün nəzərdə tutulmuş digər binalar və tikililər başa düşülür. Daha sonra Tacikistan Respublikasının cinayət məcəlləsinə əsasən başqa şəxsin şəxsi və ailə sirrini təşkil edən şəxsi haqqında məlumatların onun razılığı olmadan qanunsuz toplanması, yayılması və bu cür məlumatların ictimai çıxışda, əsərdə, kitab informasiya vasitələrində, internetdə yayılması, əgər tamah niyyəti ilə törədilərsə və digər şəxsi mənafiyə görə vətəndaşın və qanun mənafiyələrinə zərər vurarsa, cinayət həsəd əməli hesab olunur. Burada tamah niyyəti göstərilir. Digər məcəllərdə isə bu niyyət yoxdur. Həmçinin həmin məcəllənin, yəni Tacikistan Cinayət Məcəlləsinin 147-ci maddəsi mənzil toxunmasını mühafizə edir. Rusiya Federasiyasının Cinayət Məcəlləsində olduğu kimi Tacikistan Respublikasının Cinayət Məcəlləsində də mənzil sözünün anlayışı verilir. MDB-də müşahidəçi qismində fəaliyyət göstərən Türkmənistan Cinayət Məcəlləsinə görə vətəndaşların yazışmalarının, telefon danışıqlarının, poçt, teleqraf, digər məlumatların sirrini qəsdən pozma, əgər bu xətalara görə inzibati tənbih tətbiq edildikdən sonra bir il ərzində təkrar törədilərsə və ya şəxs tərəfindən öz qulluq mövqeyini istifadə etməklə törədilərsə, bu zaman cinayət məcəlləsi yaradır. Mənzilə qanunsuz daxil olma və mənzil toxunmasının başqa cür pozulması, orada yaşayan şəxsin iradəsinə zidd törədilməsi o halda cinayət məcəlləsi yaradır ki, yenə də inzibati tənbih tətbiq edildikdən bir il sonra törədilmiş olsun. Deməli, digər MDB ölkələrinə fərqli olaraq Özbəkistan Türkmənistan cinayət qanunvericiliyində şəxsi toxunulmazlıqla bağlı cinayətlərin tərkibində fərq olunan ibarətdir ki, maddədə nəzərdə tutulmuş əməllər yalnız eyni əmələ görə inzibati tənbih tətbiq olunduqdan sonra törədilərsə cinayət məsuliyyəti yaradır. Və belə ki, bizim və digər MDB ölkələrinin qanunvericiliyinə fərqli olaraq Özbəkistan və Tacikistan Respublikasının inzibati xətalar məcəlləsində şəxsi həyatının yazılmasının toxunulmazlığının pozulması inzibati məsuliyyətə səbəb olur. Bizim qanunvericilikdən fərqli olaraq digər MDB ölkələrinin cinayət məcəlləsində haqqında bəhs etdiyimiz cinayətləri nəzərdə tutulan maddələrdən vətəndaş anlayışından istifadə olunur. Yəni yalnız dövlət və siyasi hüquqi bağlı olan şəxslərin vətəndaşların söz gedən hüquqdan pozulması məsuliyyət yaradır. Mübahisəli təhlil zamanı onu da qeyd etmək lazımdır ki, bu məcəllərdən Azərbaycan Respublikasının Cinayət Məcəlləsində və Belarus Respublikasının Cinayət Məcəlləsinin bir maddəsində təsvir edici əlamətlər sırasında vəzifəli şəxs sözündən istifadə olunur. Digər ölkələrin məcəllərində isə qulluq mövqeyinə istifadə etməklə söz gedən əməllərin törədilməsi ağırlaşdırıcı hal yaranır. Yəni, subyektin vəzifəli şəxs olması ilə bağlı heç bir müddəa yoxdur. Qeyd etdiklərindən belə bir nəticə çıxır ki, MDB ölkələrin cinayət məcəlləsində bəhs etdiyi müddəalar cüzi fərqli arədə olsa ümumən oxşardır. Əsas fərqlər isə sanksiyanın həddindədir. Azərbaycan cinayət məcəlləsindən fərqli olaraq digər MDB ölkələrində yazışma sistemi pozulmasına görə ağırlaşdırıcı əlamətlər nəzərdə tutulmuşdur. Həmçinin araşdırdığım cinayətləri görə ən ciddi sanksiya nəzərdə tutan ölkə Qazaxıstandır. Belə ki, Qazaxıstan Respublikasının cinayət məcəlləsinə sözü gedən cinayətlərə görə nəzərdə tutulan sanksiyanın ən ağır həddi 7 ilə qədər azadlıqdan məhrum etmə cəzasıdır.
Azərbaycan Kassasının cinayət qanunvericiliyində daha yaxın olan sanksiya həddi isə Belarus cinayət məcəlləsinə zədd olunmuşdur. Yalnız Rusiya Federasiyasının cinayət məcəlləsində sözü gedən əməllərin yetkin yaşına çatmamaları qəsd edilməsi ayrıca olaraq qeyd olunur. Nəzər yetirdiyimiz cinayət məcəllələrinin hər birində cərimə cəzası əsas cəza kimi alternativ cəza olaraq nəzərdə tutulmuşdur. Azərbaycan Respublikası Cinayət Məcəlləsində şəxsi həyatın yazışma sirrinin mənzil toxunulmazlığı bağlı cinayətlərin tərkibi daha sadə formada göstərilir. Digər MDB ölkələrindən fərqli olaraq Özbəkistan Respublikasının Cinayət Məcəlləsində sözü gedən cinayətləri nəzərdə tutan fəsildə həm də belə bir norma nəzərdə tutulub ki, şəxsi həyatın toxunulmazlığını pozma, fərdi məlumatlar haqqında qanunvericilik pozma və yazışma sirrini pozma cinayətini törətmiş şəxs əgər təqsirini etiraf edərsə, zərər çəkmiş şəxsə bağışlarsa və vurulmuş zərəri ödəyərsə, bu zaman cinayət məsuliyyətindən azad edilə bilər. Şəxsi həyatın toxunulmazlığı hüququ müasir dövrümüzdə daha aktual hesab olunan bir məsələdir. Və son dövrlərdə bu hüququn daha çox pozulması hallarına rast gəlinir. Hesab edirəm ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsində sözü gedən cinayətləri görə nəzərdə tutmuş ağırlaşdırıcı halları yaradan tərkib əlamətləri genişləndirilməlidir və həmçinin sanksiyanın həddi də müvafiq olaraq artırılmalıdır. Mənim çıxışım bu qədər. Dinlədiyiniz üçün minnətdaram. Çox sağ olun, Rədə xanım. Çox maraqlı bir mövzuya toxunmusunuz. Sualı olan varmı? Bəlkə yoxdur. Keçək növbəti məruzəçimizə, mədəniyyət anlayışına müasir baxır. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Ağcabədi filialından Mahir Səlimov, fəlsəfə üzrə fəlsəfə doktoru, dosent, direktor müavini. Desin, yoxdur burada. Mahir Səlimov aramızda yoxdur. Növbəti Səbinə Məmmədova. Səbinə xanım. Səbinə xanım da yoxdur burada. Vahid Məmmədov, Naxçıvan Dövlət Universitetindən Azərbaycan bəstəkarlarının yaradıcılığında opera janrı. Sənətşünaslıq üzrə fəlsəfə doktoru, baş müəllim. Yoxdur və baş müəllim Eldar Əliyev, Azərbaycan Texnik Universitetindən. Buradadır mı? Eldar müəllim, Eldar Əliyev. Növbəti Naxçıvan Dövlət Universitetindən Leyla xanım Məmmədova, xanəndəlik sənətinin milli operanın yaranmasında rolu. Leyla xanım Məmmədova. Da yoxdur. Azərbaycan Universitetinin dissertantı Könül Əfəndiyeva. Könül xanım da desən aramızda yoxdur. Və Bakı Dövlət Universitetinin doktorantı Gözəl Hüseynova. Gözəl xanım, buyurun. Здравствуйте, приветствую всех участников. И присоединяюсь к поздравлениям, связанным с событиями как в нашей стране, так и характерными для Турции. Моя тема касается вопроса национальной идентичности тюркских республик в условиях глобализации. То есть на современном периоде мы знаем, что постсоветский период тюркские республики находятся на новой стадии, на стадии государственного развития, и характерными событиями для них является именно сохранение национальной идентичности в условиях глобализации. В первую очередь рассмотрим само понятие глобализации, поскольку мы часто встречаемся с данным феноменом. Глобализация подразумевает процесс создания единого информационного пространства, подразумевает процесс интеграции, экономической интеграции, политической, культурной и в то же время создания единого информационного пространства. Но какие проблемы рассматриваются в рамках в условиях глобализации и характерны для многих народов и государств? Это такие проблемы, как сохранение национальной идентичности, сохранение национальной самобытности. То есть, если мы говорим о глобализации культур, то подразумеваем под этим процесс налаживания культурных связей между народами и государствами и процесс ознакомления с культурными особенностями тех или иных наций и народов. Этот процесс можно рассматривать как положительный, и в этом глобализация вносит весомый вклад. Однако, если мы рассмотрим негативный процесс, связанный с глобализацией, то
в ходе усвоения культурных особенностей тех или иных народов и наций происходит процесс некой потери, частичной потери культурной самобытности, да, характерной для тех или иных народов и государств. Это, конечно, вызывает особое внимание к данной проблеме и характерно также для тех, для тюркских республик, которые находятся, как мы отметили, на стадии укрепления национальной независимости и сохранения национальной самобытности. Следует отметить, что действительно рамки национальной, значит, национальной культуры, которые происходят в качестве, рассматриваются в качестве основного фактора развития национальной независимости в условиях глобализации, следует отметить, что это действительно важный фактор. И сегодня, в современный период, именно ныне, благодаря информационным технологиям, реализуется процесс проникновения различных культур в единое информационное пространство, в ходе чего, как мы отметили, многие народы подвергаются потере своих традиционных ценностей. Но в связи с этим можно отметить позицию Шахина, согласно которому в ходе усвоения национальных особенностей тех или иных наций и народов следует четко ознакомиться с собственными. И прежде чем отметить сущность и содержание понятия национальной идентичности, следует развести два основных понятия: это нация и идентичность в частичности, да? Если мы рассматриваем понятие идентичность, то следует отметить, что идентичность в переводе с латинского переводится как «отождествляю». Сам термин был введен Эриксоном, и Эриксон в ходе ввода данного понятия определял его в качестве непрерывного самопереживания индивида, однако он ссылался больше на позицию Джеймса, который давал определение понятию характера и определял его как, скажем, состояние тождества и целостности. И согласно Эриксону, как раз-таки данное определение больше соответствует именно ощущению идентичности. В дальнейшем понятие идентичности рассматривается в качестве категории многих гуманитарных наук, начиная от психологии и заканчивая политологией. И рассматривая данное понятие в рамках этих гуманитарных наук, следует отметить, что им также дается различное определение. Это, во-первых, идентичность начинается рассматриваться как часть того, что определяет самость индивида, либо рассматривается как самопереживание индивида, либо его, скажем, его деятельность и его отождествление с той или иной группой. Между прочим, следует отметить, что в зависимости от того, представителем какой группы, значит, тот или иной индивид себя отождествляет, выделяют религиозную, политическую, этническую и, в частности, национальную идентичность. Как раз-таки перейдем к национальной идентичности. В первую очередь отметим, что нация рассматривается как исторически сложившаяся общность людей, для которых характерна общность, значит, истории, исторического прошлого, культурных ценностей, общность культурных ценностей, экономической жизни, а также психологического склада. То есть наличие этих определенных факторов дает нам основание говорить, что это социальная группа, этот вид социальной группы является нацией. И национальная идентичность, она как раз-таки рассматривается совместно с понятием государства. Почему? Поскольку именно сохранение национальной идентичности способствует сохранению государственной независимости внутри страны. И это объясняется тем, что
наличие высокого уровня национального самосознания у тех или иных народов и наций, представителей тех или иных народов и наций, говорит о уровне развития, скажем, уровня развития национального самосознания в том или ином государстве. И, значит, здесь мы говорим о национальной идентичности и ее основных факторах. Следует отметить, что если, значит, индивид осознает общность ценностей, общность исторических ценностей, если он осознает общую ответственность и наличие общеисторического прошлого, то наличие этих трех основных факторов говорит о том, что индивид действительно отождествляет себя с той или иной нацией. Рассматривая национальную идентичность, необходимо также рассмотреть ее психологические основы. И психологические основы рассматриваются именно Андерсоном, британским исследователем Андерсоном, который рассматривает нацию как возвышенное и, скажем, политическое устройство, для которого характерно несколько свойств. Среди этих свойств он выделяет такие свойства, как ограниченность, и такие свойства, как суверенность. Он объясняет это тем, что любой индивид, который идентифицирует себя представителем той или иной нации, он осознает, что он является участником, значит, гражданином того или иного государства и осознает, что помимо его нации имеются и другие. То есть за пределами его нации имеются и другие нации. И выдвигает на передний план Андерсон также свойства суверенности, согласно которому каждая, любая нация движется, стремится к свободе и суверенности. Значит, помимо этого, рассматривая психологические основы национальной идентичности, следует также отметить ее основные составляющие. Какие это составляющие? Это когнитивный, эффективный и поведенческий элемент, которые составляют основу национальной идентичности. То есть здесь рассматриваются как отношение индивида к своей нации, как переживаемые им эмоции, чувства и в то же время его деятельность, его действия по отношению к своей нации. Говоря о национальной идентичности, следует отметить также формирование процесса тюркской идентичности. И вообще, в целом говоря, о глобализации, следует отметить, что главным его свойством в настоящее время является как раз-таки процесс интеграции, то есть процесс сплочения, процесс создания единого. Если мы говорим, в частности, о тюркском мире, то создание единого тюркского мира, единого пространство, где рассматривается, которое рассматривается в качестве единой целостности, составляющей из множества тюркских народов, да, из тюркских народов. И следует отметить важную роль в этом общенационального лидера Гейдара Алиева, который, помимо того, что именно благодаря нему были заложены основы национальной идеологии Азербайджана, которая приобрела такое название, как идеология азербайджанского. Помимо этого, следует отметить, что он был ярким сторонником, он был инициатором интеграции тюркских народов, и в своих заявлениях, в своих выступлениях он не раз говорил об этом, о том, что главным основанием для интеграции тюркских народов является как раз-таки общность их культурных ценностей, общность языка, общность исторического прошлого и так далее. Таким образом, следует отметить, что уже в постсоветский период, после распада СССР, тюркские республики встали на новый уровень развития и возврата к национальным ценностям, возврата к духовным ценностям. И на этом пути как раз-таки процесс характеризуется тем, что данный процесс характеризуется тем, что здесь также наблюдается процесс яркой интеграции в тюркский мир. И среди тюркских республик, естественно, главным инициатором данной идеи, главным инициатором данных событий является как раз-таки Турция, что
как раз-таки, значит, подчеркивает ее роль в развитии всего тюркского мира. Следует отметить также важность исследования философского наследия всего тюркского мира. Почему это вызывает такую важность? Поскольку изучение не только философского наследия, то есть таких видных представителей, как Аль-Фараби, как Алишер Наваи, Низами, исследование, значит, происходящие события вызывают необходимость исследования не только их наследия, но также исследования происходящих событий, которые с каждым днем мы наблюдаем на происходящих событиях, наблюдаемых во всех тюркских республиках. Это, конечно, вызывает особый интерес и ставит обязанность на исследователей, которые должны быть, должны, скажем, работать над данной проблемой и посвятить данным исследованиям многие свои труды. Следует также отметить, что значит, важной позицией является позиция исследователя, узбекского исследователя Керимова, Бахтияра Керимова, который отмечал, что процесс формирования теоретика философских основ национального мышления для тюркских государств требует на современном этапе также разработки особой национальной программы, особой философской программы, и, значит, он вызывал особое внимание на вопрос как национальной, так и тюркской идентичности. Главными признаками тюркской идентичности он выделял, как мы отметили, общность языка, общность культуры и так далее. Особый интерес также вызывает позиция другого исследователя, это видного инициатора, в свое время видного инициатора тюркского мира Назарбаева, который также в своих исследованиях и в своих статьях, программных статьях отражал идеи интеграции тюркского мира. Значит, Назарбаев был уверен, что и процессы, вызванные в результате глобализации, не способны сломить независимых тюркских государств. Значит, в своей программной статье «Семь граней Великой Степи» он как раз-таки объясняет основные моменты, касающиеся разработки национальной идеологии, и также его книги «В потоке истории» мы, значит, наблюдаем основные моменты, касающиеся тюркской идентичности, где он выделяет моменты, в связи с чем, что он определяет тюркскую идентичность как вторичную идентичность, а первичную идентичность он называет как раз-таки создание четкой национальной программы, способной сплотить все государство в целом. Значит, как мы отметили, согласно его позиции, необходимость осознания исторического прошлого требует разработку особой государственной программы. Регламент, пожалуйста. Регламент, пожалуйста. Как, извиняюсь? Ага. Необходимость осознания исторического прошлого, как он отмечал, требует разработку особой государственной программы и определения особенностей национальной культуры. В ходе определения национальных ценностей, согласно нему, весомую значимость приобретает понимание роли тюркского фактора в историческом развитии народа. И положение программы национального духовного развития характерно для Казахстана под названием «Рухани Жангуру» нацелены на укрепление национального кода, нацелены на модернизацию общественного сознания, а также на глубокое изучение исторического прошлого. Значит, в основу этой программы легли как раз-таки идеи великого инициатора тюркского мира Назарбаева относительно осознания исторических корней и вклада степной цивилизации в мировое развитие, а также осмысления роли тюркского источника в мировоззрении казахского народа.
Следует также отметить, что согласно идее Бахтияра Кяримова, мировоззрение и философия тюркского мира, а следовательно и тюркская философия, она, в основе ее лежит идея единства и солидарности тюркских народов, и она требует от представителей отдельной тюркской нации, то есть от представителей отдельных тюркских республик, предоставления четкой концепции и положение, отвечающее интересам как данной нации, так и представителей всего тюркского мира. Согласно нему, для отдельного тюркского народа характерно создание собственной национальной философии на основе общечеловеческой и на основе общетюркской философии. И в то же время он подчеркивал, что тюркскую философию в этом случае обязывает выражать фундаментальные философские положения мировоззрения тюркских народов и их представителей. Таким образом, также следует отметить, что в настоящее время мы являемся наблюдателями глобальных процессов, происходящих в мире и происходящих, в частности, в регионе, характерные для тюркских республик, создание Тюрксой, деятельность Тюркской академии, деятельность Тюркпа и все деятельность Тюркского совета свидетельствуют о стремлениях к созданию единого тюркского мира. Также следует в связи, я бы хотела также отметить некоторые моменты, однако в связи со временем я все же благодарю вас за предоставленную возможность. Спасибо, Гюзелханов. Спасибо вам большое. Было очень приятно участвовать в вашем Спасибо. симпозиуме. Спасибо. Növbəti məruzəçimiz Bakı Dövlət Universitetindən Elgün İbrahimzadədir. Məncə o da yoxdur aramızda. Elgün də yoxdur. Səməd Səmədov burada yoxdur. Mircəmal Abbasov aramızda yoxdur. Murad Əliyev. Murad Əliyevi mən görürəm. Magistr, Bakı Dövlət Universitetinin magistri. Çox xahiş edirəm, reqlamentə riayət eləyəsiniz. Buyurun, Murad müəllim. Добрый день. Добрый день. Меня видно? Да. Сегодняшняя тема у меня, значит, международно-политическая конфигурация Азиатско-Тихоокеанского региона, анализ подхода. Значит, основные подходы к определению конфигурации АТР можно разделить на три основные группы. В рамках первой группы, к которой относятся гигантские районы, ограниченные западным побережьем обеих Америк, восточным побережьем Азии и зоной Австралии. Значит, при таком определении, при такой интерпретации в АТР, значит, включает и страны Южной Азии. Такое определение свойственно в основном американским исследователям. Зачастую американские политологи определяют границы АТР максимально широко. В него включают пространство от северо-восточного побережья Америки и Аляски до границ Кашмира в Индии, вплоть до Персидского залива. Вторая группа предполагает, что значит, в АТР включает в себя территории и акватории стран Тихоокеанской Азии, США, Канады и зоны Австралии и Новой Зеландии, государства Южной Азии. В этом случае тоже попадает в зону АТР, но из нее одновременно исключают латиноамериканские государства. Но в рамках, значит, третьей группы выработан понимание АТР, которое предполагает акцент на его азиатские составляющие от Берингового пролива до Бирмы. При этом, что касается других держав, либо политико-экономическое образование, которое входит в любой из вариантов, значит, расширительного толкования АТР США,
Австралия, Новая Зеландия, Канада, Индия и даже Евросоюз, то их связи с регионом не отрицаются. Активно привлекаются для анализа в качестве внешней составляющей. Значит, к этой группе относятся в своем большинстве определения российских авторов, склонны определить границы АТР географическими рамками побережья Тихого океана. И их определения иногда, значит, тяготеют даже к еще большему сужению рамков региона и выделению термина «Восточная Азия». Для большого смыслового и содержательного наполнения понятия. В рамках этой же группы можно выделить термин «Дальневосточный регион», в который включают Восток России и КНР, Япония, Республика Корея, КНДР, Тайвань, а также Монголия и Филиппины. Значит, объединив эти определения, можно выявить ряд признаков, относящихся к понятию регион с точки зрения международных отношений. Итак, первое определение не соответствует признаку географической целостности. Охватом страны располагаются на четырех контингентах, и большинство не имеет общих географических признаков. Социально-политическая целостность также не соответствует региону. Не соответствует региону в таком определении. Значит, диспропорция как в сфере социальных условий, так и в стабильности политических институтов, например, в Лаосе по сравнению с США, колоссальны. То же самое может относиться и к природно-климатическим условиям. Этот регион расположен по меньшей мере в 7 из 10 климатических поясах от арктического до экваториального. Также относится и к природным зонам, к регионам присутствуют практически все их разнообразия, начиная от арктических пустынь, заканчивая лесными, саваннами, высотными и зонами пустынь и полупустынь. Все. Спасибо за внимание. Спасибо вам. Юрис Ekberli, səhv etmirəmsə o da yoxdur bizim aramızda. Yuris Ekberli. Və Mircəmal Abbasov burada təkrar yazılmışdı. Məncə bölməmizdəki məruzələr artıq bitmişdi. Hər birinizə təşəkkür edirəm. İnşallah növbəti beynəlxalq konfranslarda görüşənə qədər. Sağ olun. Sağ olun. Sağ olun. Çok sağ Tamam, olun. teşekkür ederim. Sağ olun.